İnsan dünyaya gələndə, bunu yəqin ki, hamı müşahidə edibdir. İndi aramızda evlənməyən bir neçə qardaşlar var. Onlar da inşallah evlənərkən şahidi olarlar. Uşaq dünyaya gələndə, uşaq ağlayır, amma hamı gülür. Yəni, sevinç, təbəssüm insanların üzündə var. Amma dünyadan gedəndə, baxın, insan özü dünyadan gedir. Amma onun çevrəsində olanlarsa onun üçün nə edir? Ağlayır. Dünyaya insan gəldikdə özü ağlayır. Çünki artıq ora örgəşib. Ora örgəşib. Ananın bətninə, orada ananın bətinində qidalanmağa alışıb, örgəşib. Oradan kənarlaşanda bu dünyaya gələndə bu yer ona yaddır deyə oradan çıxanda nə edir? Ağlayır. Yəni, insanın bu fitrətində var. Məsələn, 20 il, 40 il, 50 il görsən bir yerdə qalırsan, oradan kənarlaşanda gözün dolur. Və yaxud illər sonra oradan keçəndə o məhlədən, o evin yanından o uşaqlıq xatirələri yadına gəlir, özündən asılı olmayaraq bir kədərlənirsən. Məsumlarımız buyurur, İmam Əli əleyhissalamdan da hədis buyurur, dünyada elə yaşa ki, necə sən dünyaya gələndə ağlayırdın, onlar gülürdü, əks olsun. Sən dünyadan gedəndə güləsən, ölümü təbəssümlə qarşılayasan, çevründə olanlar, yanında olanlar sənin üçün nə inəsinlər? Ağlasın. Bu tam əksidir. Yəni, gəlişlə gediş bir-birinin əksini. Mən böyülük olmasın, yəni təcrübəmdən şahid olmuşam ki, dəfələrlə hal şahid olmuşam ki, istər cavan qoza fərq eləməz. Dünyasını dəyişənin ki, təşkil cənazəsinə, dəfininə dəvət eləyiblər. Elə yerlər şahid olmuşam ki, yəni bir nəfər ağlayanı olmayıb. Cənazəni, tabutu evdən götürürlər, həyətdən götürürlər. Onun dalıca, ardıca bir nəfərə ağlamır. İstər cavan, istər qoca. Gərək, əleyhissalam buyurur, dünyada elə yaşa ki, dünyadan gedəndə sənin üçün ağlayan olsun. Yəni, sənin o xeyrül əməlin üçün, insanlığın üçün, şəxsiyyətin üçün, varlığın üçün, yəni sənin varlığınla yoxluğun fərq eləsin, bilinsin. Odur ki, necə insan dünyaya gələndə, uşaq dünyaya gələndə özü ağlayır, çevrəsindəkilər sevinc əlaməti olaraq gülür. Dünyadan da gedəndə insan əməli ilə, o ki hədislərdə var, eləsinin gözünə Cənab-ı Əzrail, Mələkül Mot, ölüm mələyi elə bir şəkildə görünər ki, o yaşına, ölüm anına qədər ondan bədheybət, qorxulu bir heykəl, görkəmli bir varlıq görməyib. Təbii ki, o qəmli, qüssəli, xoflu, vəhşətli gedər. Amma bəzisinə elə gözəl görkəmdə görünər ki, o anına qədər ondan xoş surət, xoş sima görməyib.